da kasıb uşaqlarına qurban olum. Ondan ki vallı uşaqları gizlənir, pulla saxlanılır, vicdan əzabı çəkəcəklər. Qurban olum bütün kasıb uşaqlarına. Yani ki hele böyle tesalli tahmak için yani uşağım bana şiir yazıp diyor mektup işte telefonda gönderip can şehidim ağlama şehitler ölmezdir ölmez ana ağlama anam ağlama gözlerine kurban ana ağlama anam ağlama sensiz yaşasam da bu hayatta her günüm keçse de sensiz hayatta şehidler ölmezdir. Ağlama anam. Göz yaşına kurbanam anam. Başını tik tut şehit anası. Sana ağlamak yaraşmaz ana. Çünkü sen anarın anasısan. Ağlamak yaraşmaz sana anam. Ağlama anam ağlama. Sana kurban anam ağlama. Gözlerim yaşlı, yüreğim dağlı. Gözlerim yollarda, kulağım sesle, yüreğim döyünür ahesta ahesta. Seni sesliyirəm ey anar balam, seni sesliyirəm ey əskər balam. Yumanma tez gəl ey əskər balam, seni gözləyirik ey əskər balam. İllər keçsə də, aylar keçsə də, seni gözləyəcəyik hər bir, hər dəqiqə. Ana ürəyindən çıxmazsan heç vaxt. Seni səsləyirəm, səsimə ver, ey əskər balam. Seni gözləyirəm, ey əskər balam.